Erkin müəllimlə biz danışaq. Erkin müəllim, bax bu məhkəmə prosesi hüququn, yəni siz nəzəriyyəsini də bilirsiniz, praktikasını da görübsünüz. Ümumiyyətlə, hansı məqamlarda onların bu əsası var ki, bu cür danışsın? Yəni, ümumiyyətlə, belə praktikada Azərbaycan praktikasında da olmamışdır belə bir miqyaslı məhkəmə və belə məhkəmələr çox az olur. Ona görə bir müqayisə eləmək də bəzən çətindir, amma hər halda siz bunu daha dərindən bilirsiniz. Burada doğru buyurdunuz ki, bu çox tarixi bir məhkəmə prosesidir. Heç zaman Azərbaycanda belə məhkəmə olmayıb. Kaş heç olmayaydı. Çünki bu müharibənin nəticəsi olaraq bu mühakimə baş tutdu. Və məsələ ondadır ki, əgər müdafiə tərəfinin argumentlərini təhlil etməyi ehtiyac yaranırsa, əlbəttə ki, istənilən məhkəmədə müdafiə tərəfi, vəkillər təqsirlənən şəxsin marağından çıxış edərək bacardıqları qədər onlara ya bəraət, ya da ki, o heç üfüqdə görünmürsə cəzanın yüngülləşdirilməsini tələb edirlər məhkəmədən. Ona görə mən vəkillərin davranışını burada bir hüquqşünas kimi çox adi və normal sayıram. Bu, onların işidir. Argumentlərin özlərinə gəlincə, xüsusilə mediada, sosial şəbəkələrdə, xarici mediada, beynəlxalq təşkilatların, yaxud hansısa parlamentlərdəki qrupların tələblərinə gəlincə, əlbəttə onları şərh etməyə ehtiyac var. Birinci, yurisdiksiya ilə bağlı ki, niyə hərbi məhkəmə? Çünki iddia olunur ki, o şəxslərin indi ən azından bəziləri həqiqətən də mülki şəxslərdir. Amma məsələ burada şəxslərə aid, şəxslərə görə müəyyən olunmur bu yurisdiksiya. Törədilən əməllərə görə, bizim qanunvericiliyə görə müharibə cinayətləri hərbi məhkəmələrin yurisdiksiyasındadır. Müharibə cinayətləri isə onları törədən şəxslərin statusundan asılı deyil. Yəni, mülki şəxs də ola bilər, hərbi şəxs də ola bilər. Yeri gəlmişkən fürsətdən istifadə edərək bizim müharibədə qələbəmizdən başlayaraq bugünə qədər ara sıra mediada, sosial şəbəkələrdə, o cümlədən rəsmilər tərəfindən yanlış işlərdən bir ifadə var. Bizdə buna hərbi cinayətlər deyirlər nədənsə. Bu hərbi cinayət deyil. Bu müharibə cinayətləridir. Hərbi cinayətlər ancaq hərbi qulluqçular tərəfindən hərbi xidmətə qarşı törədilən cinayətlər. Məsələn, mülki şəxs hərbi cinayət törədə bilməz. Çünki o hərbi qulluqçu deyil. O hərbi xidmətə qarşı olan cinayətlərdir. Nə bilim, Ferraridən tutmuş, nə bilim, o qədər də orada bir fəsil var cinayət məcəlləsində. Onda biz düz yazmışıq Azərbaycan müharibə cinayətlərini. Müharibə cinayət, bəli. Müharibə cinayəti, hərbi cinayətlər eyni şey deyil. Mən bir daha hamıya müraciət edərək xahiş edirəm. Çox sağ olun. Bu fərqi hüquqşünas olmayanları qınamaq olmur. Əlbəttə. Amma bir halda ki, biz bu mövzuya girmişik, yaxşı olardı ki, fərqləndirmək mümkün olsun. Çünki hərbi müharibə cinayətləri mülki şəxslər də törədə bilir. Ona görə kimsə deyəndə ki, axı onlar hərbiçi deyil, niyə onları hərbi məhkəmə mühakimə edir? Nə fərq nə olsun ki? Müharibə cinayətləri bizim qanunumuza görə deməli, hərbi məhkəmələrin yurisdiksiyasında. Orada düzdür, başqa cinayətlər də var, terrorçuluq falan. O əslində özlüyündə adi məhkəmə tərəfindən baxılmalıdır. Amma orada birlikdə götürülür deyə və əsas cinayətlər, müharibə cinayətləri olduğuna görə o cinayətlərdə deməli, hərbi məhkəmədə baxılıb və burada heç bir qanunvericilik pozulması yoxdur. Elə beynəlxalq hüquqa görə də burada heç bir hansısa irad bildirmək yeri deyil. Deməli, sonra bu argumentlərdən biri ki, məsələn, tərcümə yaxud rus dilini özdə Vardanyan rus vətəndaşıdır, rus dilini elə yaxşı bilir. Yəni, rus dilində özünü tam ifadə edə bilmədiyi kimi iddia, yəni çox əsassızdır, yersizdir. Tərcüməçi əslində dövlət tərəfindən təmin olunur. Yəni, bu dil bilməyənə bizim qanunvericilikdə var. Hətta öz ana dilində də, əgər erməni dilində də çıxış edə bilərdilər və eləyən də olurdu. Məncə, Vardanyan ermənicə daha pis bilir, nəinki rusca. Ona görə bu onun haqqıdır, prosessual hüququdur və məhkəmə o hüququ onu təmin edib. Tərcümə təqdim olunmuşdur. Tərcümə ilə bu müdafiəsini qura bilmişdir. Erkin, bu məsələyə biz qayıdacaq, amma bir məntiqi sual yaranır. Əgər bunun tərcüməçi ilə, rus dili ilə bağlı problemi var isə, necə
Füzulinin qəzəlini rusca anladı və hələ bir oxudu da, Nəmsin Caviddən və s. Yəni burada bir ikincisi də ki, Rusiya vətəndaşı olmaq üçün biz hamımız bilirik ki, rus dilindən imtahan verirlər. Və bu ən az minimum imtahanlar, o cümlədən də orada hüquqlarla bağlı və s. Yurisdiksiya məsələsində şəxslər bir dəqiqə reklam etdirək. İlkin mənim dediniz qaldığınız məqamdan yurisdiksiya. Yəni ki, başqa iradlarda var idi, daha çox mediada falan da. Bəli. Ki, məsələn, vətəndaşlıqla bağlı, bilirsiniz ki, vətəndaşlıqla bağlı əlbəttə bütün dövlətlərin yurisdiksiyaları öz vətəndaşları üzərindədir. Onların harada cinayət törədilməsindən asılı olmayaraq, dövlətin suveren hüququdur ki, öz vətəndaşını törətdiyi cinayətə görə mühakimə etsin. Əgər təbii ki, onun öz qanunvericiliyində həmin əməl cinayət kimi təsbit olunubsa. Amma başqa prinsiplər, ərazi prinsipi də var. Və bu cinayətlər Azərbaycan ərazisində törədilib və yurisdiksiyaların toqquşması olanda, məsələn, kimsə deyə bilər ki, mənim vətəndaşımdır, ver onu mən mühakimə edeyim. Ki, bu ola bilir, beynəlxalq təcrübədə bu mümkündür. Ancaq ərazisi, cinayət hansı dövlətin ərazisində törədilibsə, ilkin hüquq, üstün daha doğrusu, üstün hüquq o dövlətindir ki, cinayət mənim ərazimdə törədilib, ona görə mənim suveren hüququm sənin suveren hüququndan üstündür. Odur ki, burada vətəndaşlıq yanaşmasına görə də irad bildirilənməz bizim məhkəməmizə. Qaldı ki, cəza ilə bağlı, indi cəza ilə bağlı ümumiyyətlə hüququ irad burada bildirmənin yeri deyil, çünki o zaman biz məhkəmənin özünün qərarını sorğulamış oluruq. Onu ancaq müdafiə tərəfi ola bilsin, çox güman ki, apellyasiya verəcəklər və yenidən baxılmasını tələb edəcəklər. Hər neysə, bu da onların hüququdur, yəni müdafiənin. Amma cəza ilə bağlı daha çox ictimai gözləntilər, yəqin ki, maraq doğurur. İndi Vardanyan yandaşları deyir ki, bu çox ağır cəzadır. Vardanyanın daha yüngül, o birilərlə baxanda yüngül cəza aldığını iddia edənlər də var. Onlara daha çox Azərbaycan ictimaiyyətində belələri olur. Çünki orada ömürlük cəza alanlar da var. Onu deyim ki, müəyyən müddətə azadlıqdan məhrum etməni nəzərdə tutan cəzalar sırasında 20 il ən ağır cəzadır. Yəni 20 ildən yuxarı bizdə müddətli cəza yoxdur. Odur ki, o baxımdan ən ağır cəzanı alıb müddətli cəzalar sırasında. Ömürlük insə bağlı, o artıq məhkəmənin mülahizəsidir. Məncə onu şübhə altına almağa heç bir əsas yoxdur və mənə bir hüquqşünas kimi də yaraşmaz. Yalnız onu deyə bilərik ki, prinsipcə, bəli, elə ola bilir və olur da, ittiham tərəfi, misal üçün, hansısa bir ağır cəzanı tələb edir. Məhkəmə gedişata baxdıqda cinayətdə təqsirləndirilən şəxsin şəxsiyyətini nəzərə alanda, ilk dəfə törədiləndə, nə falan, iştirakçılığın da axı formaları var. Təşkilatçılar olur, təhrik edicilər olur, icra edicilər olur. Yəni, məsələn, Vardanyan şəxsən özü adam öldürməyib, əlinə silah alıb, vuruşmayıb. Yəni, bütün bu amillər nəzərə alınanda, amma xeyli də cinayətin içində var. Təşkilatçı olub, maliyyələşdirib, təhrik edici ifadələr işlədib. Yəni ki, onun cəzası yetərincə ağırdır. İndi niyə ömürlük yox 20 il? O artıq məncə... Məhkəmənin birbaşa... O məncə məhkəmənin qərarına burada hörmətlə yanaşılmalı. Dediyim kimi, müddətli cəzaların sırasında 20 il ən ağır cəzadır. Və görünür, o birilərlə müqayisədə, məsələn, Arayik məsələn, şəxs özü dedi ki, Gəncəyə raket atmağı şəxsən mən əmr vermişəm. Hətta bunun o yana, orası, burası yoxdur ki. Əlində silahla, yəni görüntüləri də var. Burada haqlısınız, bəli. Ona görə, yəni müqayisədə götürəndə, yəqin ki, məhkəmə bu amilləri nəzərə alır. Bir məqamı sizdən soruşum, dediniz, apellyasiya ola bilər. Apellyasiya amma Azərbaycan daxilində olacaq. Əlbəttə. Apellyasiyadan sonra nə ola bilər? Kasasiya, ali məhkəmə. Ali məhkəmə. O da Azərbaycan daxilində. O da Azərbaycan daxilində. Ondan o yana bu mümkün. Ondan o yana, əgər artıq qüvvəyə minəndən sonra və Avropa Konvensiyasının, İnsan Haqları Konvensiyasının ki, biz onun iştirakçısıyıq və Avropa İnsan Haqları Məhkəməsinin yurisdiksiyasının altında müdafiə tərəfi istəyərsə Avropa İnsan Haqları Məhkəməsinə qədər gedə bilər. O nə qədər müddət çəkə bilər və oradan hansı bir qərar? Birincisi, orada müəyyən müddət var şikayətin verilməsə, 6 ay idi, indi 4 ay endiriblər. Və o, məsələn, Avropa İnsan Haqları Məhkəməsinə verilən şikayətlər illərlə gözləməli olur. Düzdür, məhkəmə hansısa işi tezləşdirə bilər, prioritet baxımından.
Onu da bilmirəm məhkəmə bu işi edəcək mi edəcək. Amma hər halda qısa zaman ərzində baş tutmayacağı anlaşılır. Tutaq ki, baş tutdu. Bilirik ki, burada Avropada maraqlı adamlar var, diaspora işə düşəcək, aydındır ki, bütün mexanizm işə düşəcəkdir. Bu məsələ ora çıxarsa, tutaq ki, müəyyən bir qərar qəbul olunarsa, bunun bizim qərarla toqquşduğu anda hansı addım atılacaq? Avropa İnsan Hüquqları Məhkəməsi normalda nə edir? Birincisi o baxır ki, məhkəmə qanuni idimi? Və biz elə bu haqda danışdıq ki, məhkəmə qanuni olub. Çünki Azərbaycan Respublikasının qanunvericiliyində dediyim kimi bu məhkəmə, Bakı Hərbi Məhkəməsi qanunla təsis olunub. Yəni bu sonradan hansısa siyasi qərarla və yaxud tez tələsik konkret bu iş üçün qurulan bir məhkəmə olmur. Bu qanundan təsis olunmuş, çoxdan işləyən bir məhkəmədir. Sahavi yurisdiksiyaya görə dedik, müharibə cinayətləri hərbi məhkəmənin yurisdiksiyasındadır. Yəni burası da qanunidir. Verilən cəzalarda qanunidir, yəni məhkəmə özündən cəza uydurmayıb və yaxud nəzərdə tutulmuş cəzadan artıq cəza verməyib. O baxımdan ilk olaraq buna baxacaq. Sonra prosessual hüquqlara baxacaq ki, tərəflərin prosessual hüquqları necə təmin olunub. Müdafiə, materiallara əlçatanlıq, tərcümə xidmətinin keyfiyyəti, ondan sonra şahidlərə sual vermək hüququ, məhkəməyə etiraz etmək hüququ. Yəni orada çox prosessual hüquqlar var ki, bizim, mənim necə ki izləmişəm, o hüquqlar tam təmin olunub. Yəni ki, məhkəmə o işləri hamısını araşdıracaq. Daha sonra, çünki Avropa İnsan Hüquqları Məhkəməsi cinayət işinə baxmayacaq. Prosesin gedişatına baxacaq. Bəli, Avropa İnsan Hüquqları bu prosesdə insan hüquqları nə dərəcədə qorunub məsələsinə baxacaq ki, o da əsas məsələ yurisdiksiyadır və prosessual hüquqlardır. Məhkəmənin Avropa İnsan Hüquqları elə bir səlahiyyəti yoxdur ki, desin ki, bu adamlar o cinayəti törədib ya törətməyib. Yəni ancaq deyə bilər ki, məhkəmə ədalətli olub yoxsa yox. Bəli, faktlara baxmır, hüququ dəyərləndirir. Düzdür, faktlarla bağlı olaraq dəyərləndirir. Amma məhkəmənin hökmünün mahiyyətini dəyişdirmək səlahiyyəti yoxdur Avropa İnsan Hüquqları Məhkəməsi. Danışacaq, amma Erkim müəllim nəsə əlavəsi var idi. Sırf hüquqla bağlı biz daha çox prosessual hüquqlardan danışdıq. Deyəsən siz o Yugoslaviya məsələsi ilə. Çünki prinsip etibarilə əsas belə ki, deyək də, iradlar, belə desək, prosessual hüquqlarla bağlıdır. Amma kimsə nə zamansı ki, deyəsən, mən haradasa oxumuşum, maddi hüquqla da bağlı şübhəsi olanlar olub. Maddi hüquq, yəni cinayət qanunvericiliyin deməli, ittiham olunan şəxslərə irəli sürülmüş ittihamların bəziləri 90-cı illərdə törədilmiş əməllərə gedib çıxır. Və məsələn, kimsə deyə bilər ki, o zaman Azərbaycan qanunvericiliyində müharibə cinayətləri olmayıb. Ki, bu həqiqətən də faktdır. 2001-ci ildə qüvvəyə minmiş. Cinayət məcəlləsindən ancaq o sülh və asanlığa qarşı, eləcə də müharibə cinayətləri ayrıca təsbit olunub. Hüquqda da belə bir prinsip var ki, əməlin törədildiyi zaman qanunda cinayət kimi təsbit olmamış əmələ görə sonradan mühakimə etmək olmaz. Ancaq bu falda bu yanaşma doğru olmayacaq. Əgər belə bir kimsə buna görə Azərbaycana irad bildirsə, çünki həmin əməllər beynəlxalq hüquqa görə artıq çoxdan, özdə bir çoxu adət hüququna görə cinayət sayılırdı və Azərbaycan və beynəlxalq hüququn özünün də dövlətlərə verdiyi hüququn içində o prinsipi yanaşma var o ki, müharibə cinayətlərinə, sülh və insanlıq qarşı cinayətlərə görə zaman məhdudiyyəti tətbiq olunmur. Yəni ki, onları post-faktumda mühakimə etmək olur və bizim bununla bağlı əslində bunu etməsələr də bu mümkün ola bilərdi, amma zamanında 2000-ci ildə xatırlamıram, xüsusi konstitusiya qanunu da qəbul olunmuşdur ki, müharibə, sülh insanlığa qarşı müharibə cinayətlərə görə onların geriyə qüvvəsi konstitusiyaya zidd deyil. Yəni, beynəlxalq hüquqa da tam uyğundur. Yəni, kimsə deyə bilməz ki, 90-cı illərdə sizin cinayət məcəllərinizdə bu əməllər cinayət sayılmayıb deyə siz bunları bugün mühakimə edə bilməzsiniz həmin əməllərə görə. Bu, tamamilə kökündən yanlış bir irad olardı. Amma indi bir məsələ də var. Əməl cinayətdirsə, indi o dövrdə maddənin adı başqa olubdur. Heç olmayıb o maddə. Mən bir şey deyim. Heç olmayıb. Amma dediyim kimi, müharibə cinayətləri, terrorçuluq indi əslində
o cinayətlərin içində bəlkə də ən yüngülü yeri gəlmiş. Düzdür deyir. Yəni ki, o dediyim odur ki, kimsə buna nə zamansa desə Azərbaycanın iradə edirsə, bununla bağlı. Onun çox asan bir cavabı var. Beynəlxalq hüquqa görə həmin əməllər törədildiyi zaman cinayət olub, sayılıb. Azərbaycan Respublikasında Cinayət Məcəlləsində o cinayətlərin sonradan təsbit olunması və geriyə tətbiq olunması beynəlxalq hüquq üçün, elə Azərbaycan Konstitusiyası üçün də heç bir problem yaratmır. Yəni o baxımdan da Azərbaycanı irad edilmək mümkün olmur. İstradisiya olmaq üçün birincisi bizim heç diplomatik əlaqələrimiz. Bəlkə oldu, trip layihəsi bir gün olacaq. 20-dən sonra çox şey bizim ola nə bilər. heç bir nəyimiz yoxdur. Nə hüquq əməkdaşlıq, qarşılıqlı hüquq əməkdaşlıq, yardım müqavilələr o dövlətlər arasında. Düzdür, Avropa Konvensiyası var. Hər iki dövlət onun iştirakçıdır. Oradan girə bilərlər mövzuya. Amma yenə deyim, ekstradisiya bu dövlətin vəzifəsi deyil. Verə də bilər, verməyə də bilər. Özü də verəndə də o şərtlə verirlər ki, cəzanın çəkilməmiş hissəsini sənin həbsxananda çəkməsin. Yəni, mən buradan verim, sənin oradan burax kimi bir şey yoxdur hüquqda. Ola bilsin, sənin vətəndaşını geri istəyirsən, amma o şərtlə ki, sən onun özünün öz həbsxananda onu saxlayacaqsan, cəzanı çəkmir. Yəni, mən qanuni hökmümü tanıyacaqsan və amma yenə deyirəm, bunlar hamısı belə çox nisyə söhbətlərdir. Amerikada olur. Ukraynada cinayət işi var. Bəli. Bayaq onu yadından çıxır. Oradakı separatizmi maliyyələşdirirdi. Oradakı Ukraynaya qarşı döyüşən separatçıları maliyyələşdirirdi. O cinayət işi var orada, beynəlxalq axtarışa verilib o. Onun çirkli pulların yuyulması ilə də bağlıdır. Həm Rusiyada, həm xüsusilə də Amerikada. Bəli. Çünki o Putin rejiminin pul yuyan maşını sayılırdı da o. Yəni maraqlıdır ki, ona qarşı sanksiya tətbiq olunmur. Və eyni zamanda maraqlıdır ki, niyə olunmayıb bəs? Görünən bundan ibarət ki, bəzi məsələlərdə mövqelər üst-üstə düşür. Nə məsələ? İndi biz heç də biz aydın. Bir cümlədə Ukraynanı müdafiə edən Qərb bax onu deyirəm də. Bu gün Ukrayna tərəfindən axtarışa verilən şəxsin azad olunmasına çalışır. Çünki Azərbaycana qarşı yönəlik münasibət fərqlidir. Yəni bu məsələdə biz görürük ki, bir-biri ilə düşmən mövqedə olanlar hətta Azərbaycan faktoru olanda birləşirlər və eyni mövqedən çıxırlar. Bu da siz də, Çingiz müəllim, siz də, Erkin müəllim, siz də həmişə qərb dəyərlərinin yaxşı olduğunu deyirdiniz illər öncə. Amma biz necə eləyək? Dəyərlər yaxşıdır. Və niyə bu işləmir? Əməl eləyən son zamanlar azdır. Son zamanlar əvvəl yaxşı var idi. Dəyərin özündə problem yoxdur. Bildim, amma son zamanlar dediniz, əvvəllər yaxşısı var idi mi? Bu cür cinayətkarları... Dəyərlər? Yox, dəyərlərə əməl edənlər var idi mi? Zaman-zaman, yəni bir müddət vardı ki, yəni beynəlxalq hüququn özündə də, milli hüquq qanunvericiliyində də, yəni aydındır ki, siyasət biraz riyakar işdir. Siyasətdə, xüsusilə beynəlxalq, xarici siyasətdə dövlətlər bir-birinə qarşı kəşfiyyat da aparırlar, aldadırlar, haradasa şantaja da keçir. Yəni, bacardıqları qədər nəsə edə bilirdilər, amma ən azından, yenə deyirəm ki, bax, istər milli qanunvericilikdə, məhkəmə, ədalət mühakiməsində falan da, o dəyərlər əməl olunurdu. Niyə ki? Yəni, pozulduğu anlar da olub. Sadəcə, indiki dünya elə bir hala gəlib çıxıb ki, yəni ki, beynəlxalq hüquq belə arsızcasına pozulur. Heç vicdan əzabı falan kimi yox. İnsan haqlarını əməlli başlı dəyərdən endiriblər qiymətə, yəni artıq alverə çeviriblər. İstədiklərə qarşı, kimi bəyənmirlərsə ona qarşı istifadə edirlər. Yəni, o baxımdan biraz dəyərin sanki ucuzlaşması kimi görünür. Bəli. Amma mən burada dəyərləri müdafiə etmək istəyərdim. Kağızda günahı dəyərlərdə görmək lazım deyil. İnsanlar ki var, bundan razıyam. hansılar ki siyasətdə, hüquqşünaslar arasında da, siyasətçilər arasında da açıq-aşkar riyakarlıq edirlər, qərəzlə yanaşırlar. Yəni araya maraqları dəyərlərdən üstün sayırlar. Yəni bu problem var əlbəttə ki və özdə də bu nəzəriyyədə də bu var. Dəyər mi üstündür, maraq mı üstündür? Onları necə uzlaşdırmaq lazımdır? Beynəlxalq hüquqda özəlliklə və məktəblər də var, realistlər var məsələn. Sanki deyil, maraqlar dəyərlərdən üstündür. Yəni ki indi mən nəzəri mövzuları açıb vaxtı uzatmaq istəmirəm. Amma siz dediniz deyə şərh. Amma siz dediniz ki, əvvəl var idi nəsə. Yox, zaman-zaman olurdu. Bugün də yox deyil. Bugün də yox deyil. Amma ümumiyyətlə belə götürəndə sən görürsən ki, belə ayrı-seçkilik var. Birilərinə ədalətli yanaşırlar, başqa birilərinə ədalətsiz yanaşırlar. Bu var və hər zaman da olub bəli. Çingiz müəllim, siz də dediniz ki, niyə əvvəl var idi, hə? Belə bir sözdür. O əvvəl havaq idi və biz niyə onu görmədik? Bilirsiniz, beynəlxalq hüquq işləyəndə,
Ha bax işləyib. İnsan hüquq və bir dəqiqə, ha bax işləyib. Bir dəqiqə onu deyim. Bəli, siz bizdən verə bilməyəcəyi cavab tələb. Yox. Hüquqşünasdan beynəlxalq hüququ dəyərdən salmağı Yox, deyir, işləyibdir. Mən də bilim ha bax işləyibdir. Tarixi bilmək istəyirəm. Niyə? Azərbaycan işğal altında olanda BMT-nin Təhlükəsizlik Şurası öz Azərbaycanın çox ağır vəziyyətində, Azərbaycanı tanımayan ölkələr vardı hələ. 93. Deməli 4 qətnamə qəbul olundu mu? Qəbul olundu. Düzdür, icra olunmadı. O ayrı məsələ. Amma mən bunu daha çox Avropadan soruşdum. Avropa üzərindən soruşdum. 2005-ci ildə Aşpada çox yaxşı qətnamə qəbul olunmuşdu. Ermənistan orada işğalçı kimi tanınmışdı. Daha doğrusu Azərbaycan ərazilər işğal olunması qeyd olunmuşdu. Yəni ki, dediyim kimi zaman olur. Bəli. Müharibə dövrü. Qərarlar olur, icrasız qalır. O da bir başqa problemdir. Yəni mən bilirsiniz necədir? Dəyərlərin üzərinə getmək, onları dəyərdən salmaq, yox, mən məqsədim o deyil. Mən sadəcə bilmək istəyirəm. Çünki o zaman bizim ümumiyyətcə bütün oryentierlərimiz pozulur. İndi başqaları hər nə biz özümüz üçün bax yenə beynəlxalq hüququ indi çoxları artıq dəbə düşüb, beynəlxalq hüquq işləmir, beynəlxalq hüquq boş şeydir. Amma elə beynəlxalq hüquqa uyğun davrandı Azərbaycan. Həm müharibə vaxtı, həm müharibə başlama hüququ var idi, həm müharibə aparmaq zamanı da o jus ad bellum, jus in bello, yəni latincalı budur ki, humanitar hüquqlara əməl olunanlara, BMT qətnamələrinə istinad edərək, bugünün bu məhkəmənin özündə də nə qədər beynəlxalq hüquqdan danışdıq. Yəni Azərbaycan əslində başqa dövlətlərlə də siyasəti beynəlxalq hüquqa uyğun qurur. Məsələn, Kosovonu tanımır, bax Serbiya ilə münasibətlərimiz ona görə. Pridnestrovyanı tanımır, Ukraynanın işğal ərazilərini, o Donbas filan onları tanımır, Tayvanı tanımır. Halbuki Azərbaycandan bunu istəyənlər var. Yəni ki, Azərbaycanın prinsipial yanaşması elə məhz beynəlxalq hüquqa uyğun olduğuna görə eyni zamanda biraz qıcıq doğurur bəzi dairələrdə. Çünki heç nə deyə bilmirlər. Başlayırlar başqa yerdən qazmağa, necə deyərlər? Buna razıyam. Başqa olan və ya olmayan problemləri, yaxud necə deyərlər, qaşınmaya. Bizim Aşpa ilə münasibətlərimiz niyə pozuldu? Bizə Aşpada dövlətimizə böhtan atıldı. Etnik təmizləmələr, yol kəsmələr, blokada filan. Olmayan şeylərdə bizi ittiham elədilər. Razıyam. Halbuki biz həmişə obyektiv problemləri qəbul mübahisələndirmirəm. Çünki insan haqlarına bağlı filan problemlər var. Amma siz o qətnaməni ki, qəbul elədiniz, Aşpanı deyirəm. Olmayan şeylərdə Azərbaycanı ittiham elədiniz. Yəni, bu yanaşma da var. Amma bu dəyərin problemi deyil. Yox, mən razıyam. Sözdə o dəyəri razıyam. Amma icazə verin, Çingiz müəllim desin o ili, mənə o il maraqlıdır. Avropada beynəlxalq hansı il işləyib ki, mən onu görə bilməmişim. İndi siz də belə sual verirsiniz. Siz onda niyə bunu deyirik ki, revanşistlər nəsə eləyə bilər, neyniyə bilər? Mən o fikirdəyəm ki, heç nə eləyə bilməzlər. Ekməm, bəlkə sizin versiyanız eşidək. Riskləri idarə etmək bacarmaq lazım. Məsələ onda deyil ki, aydındır ki, heç nə eləyə bilməzlər. Lap hücum eləsələr, Azərbaycan ordusu o hücumu dəf edəcək, hələ onların da ərazisində hərbi obyektlər vura biləcək. Bu onun legitim hüququdur. Amma biz sülhdən danışırıqsa, hətta təhlükəsizlikdən danışırıqsa, biz o riskləri idarə etməyə başlamalı və təhlükələri öncədən qarşısını almalıyıq. Bizdə heç bir halda o revanşistlərin hakimiyyətə gəlməsi, necə deyərlər, sərf eləmir. Çünki ən azından bu bizim risklərimizi artıracaq, bu bizim eyni zamanda büdcəmizə də təsir edəcək. Onsuz da biz sosial önəmli məsələlər oradan elə bir ki, biraz kəsib hərbi təhlükəsizlik məcbur. Bütün bu 30 illər ərzində bunu eləməli olmuşuq. İndi də eləyirik, hərbi infrastruktur qurulur orada təhlükəsizlik təmin etmək üçün. Yəni ki, bilirsiniz necədir? Bu ölkənin iç siyasətinə də təsir edən bir məsələdir. Və ordu onsuz da həmişə döyüş hazır vəziyyətdədir. Amma bir var, bu ümumi döyüş hazırlığıdır. Bir var, sən konkret artıq təhlükə gəlir. Çünki biz, yenə deyirəm, Azərbaycan heç bir halına maraqlı deyil ki, onun qonşuluğundan, hansı qonşularından ona təhlükə yaransın. Əlbəttə. O təhlükəni yaradanlardan da əlbəttə ki, həmin o revanşistlərin hakimiyyətə gəlməsidir. Ona görə hər nə qədər indi biz Paşinyanına görə gözümüz... Yəni mən onu demək istəyirəm. Biz öz maraqlarımızı kimi deyilə bir şey yox. Nisbətən, müqayisədə, mən əminliklə deyə bilərəm, mən buna özüm də bu fikirdəyəm, amma əminəm ki, Koçeryan yaxud başqaları o sayaq insanlar hakimiyyətə gəlsə, onların heç kəs danışıq aparası deyil Azərbaycan tərəfdən. Onlarla sülh müqaviləsi imzalanmayacaq. Məncə bu qapalı çevrələrdə açıq deyilir və belə də hər hansı bir şəkildə dolayısıyla bildirilir. Onlar onsuz da hətta
desələr ki, biz çox deyirlər Ermənistanda, biz də müharibə istəmirik, amma biz ədalətli sülh istəyirik. Paşinyan Ermənistanı nə bilim satdı, Qarabağlıları atdı kimi belə bir ritorika qurur. Ona görə biz məsələn dediyim kimi bütün qonşularımızda siyasi prosesləri diqqətlə izləməliyik. Hansı hökumətin, hansı qüvvənin hakimiyyətə gəlmə yaxud düşmə ehtimalları varsa onu hamısını araşdırmalıyıq. Çünki yenə deyirəm, bizə dost çevrələr var, bizə düşmən gözü ilə baxanlar var. Demək olar ki, bütün qonşularımızın arasında. Ona görə biz hansısa deyək də legitim şəkildə bizə dost olan qüvvələrin hakimiyyətdə qalması yaxud hakimiyyətə gəlməsi baxımından əlimizdən gələn eləməyə maraqlıyıq. Bu normal bir şeydir. Ya bu normal bir şeydir. Hamı bunu edir. Yəni gedib orada kimisə hakimiyyətə gətirmək, devirmək kimi yox. Sadəcə biz görürük ki, məsələn bu qüvvə bizim milli maraqlarımıza uyğundur. Biz onlarla işləyirik, onları hansısa bir şəkildə dəstəkləyirik. Hansı qüvvənin ki, hakimiyyətə gəlmə şansı var və yaxud iddiası var, amma o bizim milli maraqlarımıza uyğun deyil. Məsələn, onunla bağlı normal deyil. Çünki var dövlətlərin bir-birini tanıması, var hökumətlərin tanıması. İndi məsələn, biz tutalım ki, diplomatik əlaqələr falan qurulsa, qarşılıqlı olaraq Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü tanısa, ki, sülh müqavilələrinin müddəalarında bu var. Sən dövləti tanımaqda qalırsan, amma elə bir hökumət gələ bilər ki, o dövlətdə. Sən onda deyəcək ki, hə, mən dövləti tanıyıram, amma hökuməti tanımıram. Mən bu hökumətdən danışmayacağam. Yaxud hakimiyyətə elə yolla gələ bilərlər ki, məsələn, legitim olmayan yolla. Ki, bu təcrübədə beynəlxalq hüquqda bu normal sayılır. Dövlətlərin tanıması bir məsələdir, hökumətlərin tanıması bir məsələdir. Əgər hakimiyyətə Ermənistanda bizim milli maraqlarımız və təhlükə yaradacı qüvvələr gələcəksə, şərti olaraq revanşistlər, bizim tam haqqımız var beynəlxalq hüquqa görə. Deyə bilərik ki, biz bu hökuməti tanımırıq. Aydındır. Elkin müəllim, burada hamı bilir ki, seçki təkcə seçicinin qərarı deyil. Bu seçki ərəfəsində işləyən texnologiyaların və s. və s. Biz bunu Gürcüstanda gördük və biz bunu Moldovada gördük son olaraq. Ermənistanda da çox güman ki, Rusiya texnologiyaları ilə qərb texnologiyaları üz-üzə gələcək. Hansı metod işləyəcək Ermənistan cəmiyyəti üçün sizcə? Hansı daha ağır tərəzini qoysaq? Çünki Gürcüstanda fərqli bir şey işlədi. İndi biz az öncə danışdıq, daha sonra hörmətli qonaqlar, həmkarlar danışdıq. Paşinyanın diaspora münasibətləri və diasporanın Paşinyanı yumşaq desək bəyənməməsi. Bunun səbəbi əslində Paşinyanı müstəqil siyasət yürütmək cəhdlərindədir. İndi Ermənistanı müstəqilliyini təmin etmək ritorikası ki, Paşinyanda var. İlk ağla gələn Rusiya ilə qarşı durmadır, Rusiyadan üzülüşmədir, qərblə yaxınlaşmadır. Amma bu işin ən üzdə olan hissəsidir. Paşinyan Ermənistanın müstəqilliyini bir tək Rusiyadan yox, kilsədən də müstəqil olmasını istəyir Ermənistan dövlətini və diasporadan. Çünki diaspora Ermənistanın daxili işlərinə çox qarışıb və qarışma imkanları da olub. Çünki əvvəlki hökumətlər buna imkan yaradıblar. Diaspora pul göndərib Qarabağdakı separatistlərə də, Ermənistanın özünə də. İndi Paşinyan o kanalı qırmaq istəyir. Ona görə diaspora heç onun xoşuna gəlmir. New York'a yadınıza gəlir, BMT Baş Məclisinə gedəndə erməni diaspora ona qarşı etiraz nümayişi keçirmişdi ki, sən satqınsan filansan. O baxımdan əlbəttə ki, Ermənistanın indiki hökuməti, mən indi onların Aşbadakı deputatlarını da tanıyıram, ünsiyyətimiz olub da orada. Oradan hiss eləmək çox aydın olur ki, bunlar Rusiyadan həqiqətən səmimi olaraq üzülüşmək istəyirlər. Ona görə bacardıqları qədər Rusiyanın Ermənistanın içindəki təsirlərini Qərbin dəstəyi ilə şübhəsiz ki, indi siz Vensin adını çəkdiniz, o şübhəsiz ki, möhtəşəm bir dəstəkdir Paşinyan üçün. Seçki öncəsi gəlib Ermənistanda belə bəyanatlar verməsi, sənədlər imzalanması. Bu şübhəsiz ki, Paşinyan üçün. Çünki heç bir əvvəlki hökumətlər Amerika kimi dövlətin vitse-prezidentinin oraya gəlməsini heç nail ola bilməmişdi. Gürcüstana prezident özü gəlmişdi, George Bush. Azərbaycan vitse-prezident gəlmişdi. Azərbaycan vitse-prezident, amma Ermənistanın belə bir yüksək səfər olmamışdı. Bu şübhəsiz ki, elektoral baxımdan seçki öncəsi
Paşinyanın uğurudur və bunu Ermənistan seçiciləri görür. Və hətta üzr istəyirəm, bura dövlət katibi də gələ bilərdi, hansı ki daha çox ermənilərə yaxın olduğu söylənilir. Amma o yox, Vensin gəlməyi artıq tamam, siz doğru dediniz. Yer gəlmişkən, Ermənistan cəmiyyətində Paşinyana da münasibət fərqlidir, şübhəsiz ki, amma müqayisədə, çünki onun oponentləri kimdir? Alternativ nədir? Çox bu hər şey müqayisədə görünür. Bəli. Ona görə hətta Paşinyanı ola bilsin qəlbən və yaxud əqlən bəyənməyənlər də varsa, onlar da məcbur Paşinyana səs vermək. Yəni onların gözündə pislə ən pisin arasında seçim kimi görünə bilər Paşinyan. Odur ki, mən Paşinyanın şanslarını çox yüksək sayıram. Və Rusiya hər nə qədər eləməyə çalışsa da onu artıq bacarmayacaq. Çünki əvvəlki dönəmlərdə çox çalışdı. Bəs niyə Gürcüstanda bacardı? Bax, o texnologiyalar işlədi Gürcüstanda biraz fərqlidir. Birincisi, Gürcüstan Avropadan incik düşdü. Özləri. Əhali. Yəni, burada durub demək ki, Avropa Gürcüstanı dışladı, o var. O siyasət yürüdülür, sanksiyalar da qoyulur falan. Amma Gürcüstan, mən Aşpada bunu çox aydın gördüm. Çox incik düşdü Avropadan. Xüsusilə böyük idi. Deməli, Ukraynaya, Avropa Birliyinə, üzvlüyünə namizəd statusu veriləndə mən Aşpada Gürcü deputatların incik çıxışlarını gördüm öz gözümdən və eşitdim necə deyildi öz qulağımdan. Onlar dedilər ki, necə olur Gürcüstan demokratik reformların, istilahatların öncülü olub hər zaman. Pioner dedilər onlar da, yəni ki. Və həqiqətən də bölgə ölkələrin çoxsunu müqayisədə demokratik Saakashvilinin dönəmindən o. Onu da deyək. Ki, Ukraynanı da, Moldovanı da hamını ötmüşdü. Qərblə əməkdaşlıqda, NATO ilə, təlimlərdə, hətta siyasi ritoriklarda. Onda niyə Avropa elədi? Yox, məsələn, onlar gördülər, istədiklərini ala bilmədilər. Xüsusilə Rusiyanın təcavüzündən sonra quru sözlərdən başqa heç bir yardım ala bilmədilər. Tədricən və sonra da çoxları da elə Saakashvilini qınamağa başladı bu müharibədə ki, bu əslində Gürcülərin özünün biraz, necə deyəm, Gürcü elektoratının məncə biraz naşükürlüyüdür. Yəni, Saakashvili çox şey elədi Gürcüstan üçün. Bəs onda Avropa niyə elədi İlkin müəllim? Bax, siz oradaydınız, o proseslərin içindəydiniz. Avropa indiki hökuməti Rus yönümlü sayır. Yox, indikini demirəm. Bu münasibət nə vaxt dəyişdi? Yox, Avropa... Müharibə dövründəki bu... Səhv Gürcülərdədir bu baxımdan, Gürcüstanda. Ən böyük səhvdə aşırı gözləntiləri olub Avropa ilə. Biraz naif. Çox belə şey olub ki, bizi qəbul edəcəklər. Hətta biraz da xoş görünmək üçün, Qərb üçün Gürcüstan... Salome Zurabishvili hələ prezident deyildi, Xaricilər Naziri. Bəli. Onun bir məqaləsi çıxmışdı ki, Gürcüstan Qafqaz ölkəsi deyil. Bəli. Gürcüstan yeni kimliyi var, Qaradəniz ölkəsidir. Halbuki həm olsan, həm busan, Qafqazdan niyə imtina edirsən ki? Ya biz Avropa Birliyinin bayraqlarını astılar hər yerdə. Bəli, yadımdadır bunlar. Yəni ki, çox biraz o baxımdan belə deyək, aşırı sadəlövlük elə. Özlərini o qədər inandırdılar ki, Avropa ölkəsi olduqlarına. Bax, indi öz peşmançılığından bax, indiki hökumətə səs verirlər. Halbuki ondan da narazılıq artır, zaman-zaman küçəyə çıxırlar, etiraz edirlər. Yəni ki, bu qarşılıqlıdır. Avropa isə təbii ki, haqsız davranır Gürcüstana qarşı. Mən orada Aşpada biz olanda, kimə imkanım vardı öz səviyyəmdə bunu anlatmaya çalışırdım. Siz buna Rus yönümlü deyə atırsınız Rusun qucağına. Haqlısınız. Ona görə burada Avropanın öz yanlışı var, Gürcüstanın öz yanlışı var. Amma Moldova da bu yanlışı eləmədi deyəsən Avropa və... Moldova biraz başqa. Birincisi Moldovanın maraqlarını tamamilə də olur. Rumıniya. Hər yerdə Avropa Birliyinin üzvüdür, NATO'nun üzvüdür. Hər yerdə, orada da radikal qüvvələr var. Aşpada onların nümayəndə, Rumun müxalifəti var. Qarabağ Azərbaycandır deyimini eşidib, həvəsləniblər. Moldova Rumıniyadır deyənlər vardı Aşpanın komitə iclasında, öz gözümlə görmüşdüm. Yəni, İkili vətəndaşlığı olan. Maraqlısı odur ki, Moldovadan etiraz cavabı gəlmədi. Sən müstəqildir və iddia şey eləyir. Nəysə, o ayrı mövzu. Rumıniya öz yerində. İkincisi, Moldovada Transnistriya var, Pridnestrovya deyirlər. Bəli. Rusun nəzarətindədir, Rusiyanın nəzarətindədir. O da NATO'ya həmsərhəd bölgədir demək olar ki. Gürcüstan biraz uzaqdadır, Qaradəniz biraz falan uzaqda. Və nəhayət əlbəttə ki, Moldova bir yandan da Ukrayna ilə sərhəddədir. Ona görə... Avropa orada artıq geri çəkilməməli idi. Yox, ona görə bu Gürcüstandan daha strateji. Aydındır.
və Avropanın daha asan girə biləcəyi bir yerdir. Ona görə Moldova ilə Gürcüstanı, əlbəttə ki, müqayisədə mən Gürcüstana üstünlük verərdim. Yəni, doğrudan da onlar, Moldova çox həm kasıbdır, amma siz dediyiniz kimi laf sərhəddir, qapısının ağzıdır. Həm milli kimlik baxımından da açığı, Rumunıq mı, Moldovanıq mı, biraz işdə gedir olsa və o prezident də açığı çox da dirəşmir. Artıq Moldov dilini yox, konstitusiyadan Rumun dilini yazıblar. Tətbiq edilir. Və ola bilsin hətta. Çünki ona doğru bir gediş var. Mən Sandradan eşitdim, bəli. Rumuniyaya qatılması.